Dostlar, bugünləri sizi Fairy Style, estetik, spa gözəllik və eyni zamanda da sağlamlıq mərkəzi ilə tanış edəcəm. Məsələ ona görə də xanımlara bugünləri bir-bir burada nə xidmətlər var, hamısıyla tanış edəcəm. Tanışlığımız əlbəttə ki, reception-dan başlayır. Reception-dan artıq bukletimizi alırıq və bir-bir mərtəbəni gəzməyə başlayırıq. İkinci mərtəbədə nələr var bilmək istəyirsiniz? O zaman ardımca. İlk öncə biz xanımların heç vaxt vaz keçə bilmədiyi gözəllik salonundan sizə söhbət açacağım. Saçla, makyajla, vizajla bağlı nə varsa bu məkanda var və eyni zamanda üzə, dəriyə, qulluq üçün istədiyiniz nə istəsəz, elə məhz gözəllik salonunda sizin xidmətinizdədir. Fəsildən asılı olmayaraq üzümüzə, xüsusilə də bədənimizə qulluq üçün mütləq olaraq kosmetologa müraciət etməliyik ki, həm bədənin korreksiyası üçün, həm də üzdə fəsilin günəş şüalarının ziyanı dəyməsin deyə müalicə üçün mütləq olaraq gərəkli maskalardan da yararlanırıq. Bunun üçün isə bizim dəyərli Fairy Style sizin xidmətinizdədir. Sizlərdən bir dəfəlik qurtulmaq istəyən xanımlara özəl bir xidmətiniz var ki, bax, Fairy Style-da sizin gördüyünüz laser deko aparatı sizin xidmətinizdə ola bilər. Tam buzlu başlıqlı, heç bir ağrısı olmadan, fəsad vermədən sizin xoşa gəlməz tüklərinizdən bir dəfəlik azad edir sizi. Yay aylarında vaz keçə bilmədiyimiz aparatlardan biri də elə məhz solariyadır. Burtarada solariyalı aparatı hər tərəfdən açıqdır və ən azından 2% şüa verir. Bunun da nəticəsində biz bir neçə günə istədiyimiz artıq nəticəni əldə edə biləcəyik. İlk seansımızın dəqiqəsi isə 7 dəqiqədən olmaqla başlasaq daha məqsədə uyğundur. Çünki bir neçə seansdan sonra artıq istədiyimiz nəticəni əldə edəcəyik. Fairy Style-ın spa mərkəzi isə xanımlar üçün çox özəldir. Bura gördüyünüz bax bu ərazi fitobardır, sağlam içkilər və rahatlıq üçün ideal məkan. Gördüyünüz bax bu otaq karaoke otağıdır və bizim xanımlarımızın məhz xına günlərini də burada qeyd etmək üçün bütün şərait var. Fitness bölməmizdə isə bizim istənilən fitness aparatımızdan yararlana bilərsiniz. Bundan əlavə isə yoga, zumba, pilates məşqləri sizin ixtiyarınızdadır. Böyüklər və kiçiklər üçün özəl milli rəqslər, hamilələr üçün isə aerobika dərsləri də var. Bax, bu xidmətlər də yenə də bizim özəl məkanımızda. Bura isə xanımların spa mərkəzidir. İstirahat otağımız. Mədə bağırsaq sistemində, əzələlərdə, əsəb sistemində hər hansısa bir problemi olanlar varsa, o zaman dişi duş proseduru sizə məhz gərəklidir. Bilmə vanalarımızda biz bədənimizin tonusunu artıra, dərimizi daha elastik və parlaq edə bilərik. Solariyadan istifadə etməyi sevirsinizsə, o zaman sizə tövsiyəm olacaq ki, mütləq olaraq şokolad vanasını qəbul edin və ondan sonra artıq solariyaya gedin. Hətta bu prosesi təzirli içi və soyuq suyun eyni anda dəriyə təsir etməsidir. Bu zaman bizim dəridə olan yağlarımız əriyir, enerji mübadiləmiz artır və unutmayın ki, qan dövranımız da yaxşılaşır. Fairy Style-da masajın bir çox növləri var, amma hal-hazırda biz hidromasaj bölməsindəyik ki, gördüyünüz bu vannada həm südlü, həm də duzlu və sodalı sula özəl bir masaj əldə etmək olar ki, bu masajın sayəsində bizim qan dövranımız yaxşılaşacaq, dəridə xüsusi hamarlıq yaranacaq və özəlliklə də parlaqlıq verəcək. Bu proseduru azı məncə həftədə bir və iki dəfə qəbul etsə, heç də pis olmaz. Yaşı don kapsulu, bax, mənim kimi tənbəllərin əsr istədiyi bir zövqdür. Belə ki, 30 dəqiqə bu kapsulun içərisində olmaqla biz 600 kilokalori yandırırıq və bu isə 20 kilometr qaçışı bərabərdir. Xanımlar spanı onsuz çox sevir və bu həqiqətən də bir özəl sevgidir ki, əvəz olunmaz.
Bu baxımdan Harry Styles'ın sizə təqdim edə biləcəyimiz bu xidmət əminəm ki, sizin ürəyinizdə olacaq. Gördüyünüz bu kapsulu artıq proqramlaşdıraraq istəsək türk, fin və yaxud da ki, rus hamamı kimi istifadə etmək iqtidarındayıq. Hamamdan sonra isə istirahətə ehtiyacımız var. Bax, bunun üçün gördüyünüz istirahət odası bizim ixtiyarımızdadır. Biz gözləm, Harry Styles. Gözəlliyi üçün hər şey.